Hər birimizə məlumdur ki, düz 2 il öncə Azərbaycan xalqı böyük bir şücaət göstərərək düşmən üzərində əbədi qalibiyyət qazanaraq zəfər çaldı. Məhz həmin hadisədən 2 il ötür. Bugün biz bu bayramı böyük coşku ilə qeyd edirik. Bu bayramı qeyd etməyimizə başlayan səbəb isə vətən üçün canından keçən igid oğullarımızı xatırlamaq, onların xatirəsini daimi uca tutmaqdır. Məsələ, bu gündə keçirilən bu tədbirdə ən önəmli məqam şəhid ailələri, onların yaxınları, ailə üzvləri burada iştirak edir. İndi biz həmin ailələrə yaxınlaşacağıq, onların təəssüratlarını öyrənməyə çalışacağıq. Qeyd etdiyimiz kimi tədbirimizdə şəhid ailələri, onların ataları, anaları, bizlərin baş tacları iştirak edirlər. Onların bugün fikirlərini, bu zəfər günündə düşüncələrini öyrənməyə çalışacağıq. İndi isə yaxınlaşaq olaraq, xoş gördük. Əsgər Məmmədov, şəhid Rıza Məmmədovun atası. Başınız sağ olsun. Bugün elə bir gündür ki, biz sizin evladlarınızın sayəsindən bu günü qeyd edirik. Buna görə xüsusən sizlərə hər birinizə təşəkkür edir, qarşınıza baş əyirik. Minnətdarıq və fikirlərinizi öyrənə. Bugün qarışıq duyğular var təbii ki. Fikirlərinizi öyrənə. Həm sevincli, həm kədərli. Buyurun, zəhmət olmasın. Həm sevincli, həm kədərli. Bugün 30 il tapdaq altında qalan torpaqlarımız bu günləri sevinirik ki, azad olur. Bir yandan da kədərlənirik ki, balalarımız getdi. Yenə də vətən sağ olsun. Nə deyim? Sağ olun. Bir evlatlar yetişdirmiş. Sağ olun. Sağ olun. Siz də tanıyaq, zəhmət olmasa İskəndərov. İskəndərov Şahmuradın atası Natiq İskəndərov. Mən də ölkəmizi bu torpaqdan işğal, Azərbaycanın torpaqların işğaldan azad olunması münasibəti ilə bütün azərbaycanlıları təbrik edirəm. Yəni ki, hamısının zəfər bayramı mübarək olsun. Bu şəhid qardaşlarımız bizim timsalımızı, hamımız balalarımızı itirdiysə də, eyni zamanda canımızdan can ayrıldısa da özü ki, Respublikamız bu torpaq azadlığını qeyd edir, ikinci il dönümünü qeyd edir. Ona görə də sağ olsun ölkəmiz, ölkə rəhbərliyi, siz sağ olun ki, bu günü bizə dəvət eləmişsiniz. Bu işdə zəhmət olan adamlara hamımıza minnətdarlığımızı bildirir ki, bizi kənarda qoymamışsınız. Çox sağ olun, diqqət sözə görə var olun. Zəfər gününü təbii ki, şəhid atalarsız, şəhid anarsız qeyd etmək olmazdı. Ona görə də biz məhz elə ən önəmli məqam onların burada bir arada ki, belə deyək, bu günü qeyd etməsini istədik. Ona görə onların hər birinə təkrar təşəkkür edirəm. Digər şəhidimiz Elvinin atasını danışdıracağım. Xoş gördük. Sağ ol. Başın sağ olsun. Sağ ol. Elvinin sayəsində, Elvin kimi oğullarımızın, bax buradakı bütün ataların, evlatlarının sayəsində biz bu günü qeyd edirik. Sağ olun, sağ ol. Allah köməkiniz olsun. Təşəkkür edirəm. Siz sağ olun. Allah köməkiniz olsun. Bütün Allah şəhidlərə Allah rəhmət eləsin. Allah canınızı sağ olsun ki, bu yaradmış bizim uşaqlar. Allah köməkiniz olsun. Azam ki, hər biri biz üçün əzizdir, amma qələmini yerə qoyub, bu vətən üçün silahı əlinə alıb getdi, döyüşdü, igidlik göstərdi. O qardaş ki, məhz bu xalqın müəllim kimi, tarix müəllimi kimi qəlblərində yaşayacaq. Azərbaycan var olduqca Elgün qardaşımıza. Düz deyirəm adını, inşallah. Çünki mən çox ailələrdə oluram, Elgün qardaşımın da evində olmuşam, atası ilə tanışam. Təbii ki, burada şəhər demək olar ki, 80%-ın evində olmuşam. İnşallah digərlərinə də nəsib olsun getmək. Zəhmətimizi siz də tarix müəllimindən bir tarixi günləri, fikirləri öyrənək. Evladınız tarix müəllimi idi. Buyurun. Bəli, oğlum kiçik yaşlarına elə tarixə çox maraqlanıb. Və ona görə də onun arzusu olub ki, bizim bu alınan torpaqlarımız qaytarılsın. Bunu da qaytarmaq üçün ancaq qanla qaytarmaq olardı. Və onlar da gözlərin qırpmadan, çəkinmədən getdilər. Düzdür, onlar Şuşanı qaytardılar, ancaq özləri qayıtmadılar. Çünki bizim o mənfur qonşumuz hər vaxtı bizi arxadan vurub. Onlar bundan sonra bizim gələcək nəslimiz
gələcək nəslimizə daha doğrusu örnək oldular. Onlar gənclərimizin ruhunu göylərə qaldırdılar. Biz indi az bundan əvvəl məktəbdə keçirdilirdi, tədbir keçirdilirdi. Biz onda şahid olduq ki, həmin bizim o şəhid olan, qazi olan yaralılarımızı necə ürəklə döyüşlərə qatıldığını görüb, onlar da elə bil ki, ruha gəliblər. Onlar bilirlər ki, bu Azərbaycan dövləti daimi olmalıdır. Dövlət də olmaq üçün onun torpağı olmalıdır. O torpaqları bizim bu şəhidlərimiz aldı. Və mən arzu edirəm ki, bizim qalan torpaqlarımızda, hansı ki, Cənub Azərbaycan, onu da alaq. Lazım gələrsə, biz özümüz də hazırıq. Kərbaq. Sağ olun. Təşəkkür edirəm. O gün uzaqda döyür, çünki elə bir xalqın, elə bir millətin nümayəndəsiyik ki, biz o atılan atımı heç vaxt unutmayacaq, o tarix torpaqlarımıza qayıdacaq. Bu məqamda isə şəhadəti xatırlamaq istəyirəm. Onun devlərində olmuşam. O gün ki, adına layiq şəhidlərə, Allah rızası üçün, vətən cümləsi üçün canından keçməyə hazır idi, adına layiq bir oğlu idi. Mən atamızla həm söhbət olmaq istəyirəm. Bugün bayram, sizin bayramınızdır. Ən böyük bayram sizindir. Sizi təbrik eləmək istəyirəm ki, şəhadət kimi oğullar yetişdirmisiniz. Allah razı olsun. Bütün çox sağ olun, var olun. Bütün tədbir iştirakçılarını salamlayıram. Bizi də dəvət etdiyinizə görə minnətdarlığımı bildirirəm. Bugün bizi üçün ağırdır. Evlad itkisidir. Özü şərəfli bir yolda şəhid olublar. Şərəfli. Bu uşaqlara baxıram, əskər paltarı geyinmiş, hərbiçi paltarı geyinmiş kiçik uşaqlara baxıram. Allah onlara bir daha xalqımıza, millətimizə müharibə göstərməsin. Onlar belə vətənpərvər ruhda böyüyürlər. Allah bütün Azərbaycan xalqının bu zəfər günün mübarək eləsin. Təbrik eləyirəm. Hamınıza minnətdarlığımı bildirirəm. Bir şəhid atası kimi, nə deyim, başqa. Allah o uşaqları da can sağlığı versin. Sizlərə də Allah xeyirli ömür versin. Çox sağ olun. Atanızı qorusun. Burada təbii ki, biz qeyd elədik. Hər kəs şəhid atasıdır, şəhid anasıdır. Bu günün, belə deyək, səbəbkarlardır. Çünki biz bu günü onların evladlarının sayəsində qeyd edirik. Burada bizim analarımız oturub. İstəyərdim onların fikrini öyrənim. Əgər mümkündürsə, şəhidimiz şəhadətin anası ilə həmsə. Çox sağ olun. Çox sağ olun. Şəhadəti verdim bu torpaqsın, bu gün bu xalqın başı uzadırsın. Şəhadət kimi oğullar, bu xalqın başı uzadırsın. Şəhadətlə fəxr eləyirəm. Şəhadət nə vaxtacaq? Siz yaşadacaqsınız, yaşayacaq şəhadət. Nə deyim, şükür talihin yasına qismətlə. Yaxşı ki, şəhadət kimi oğullar var idi ki, getdi torpaqlarımızı azad elədi, gəldi. Mən ömrümün axırınacaq şəhadətlə fəxr eləyəcəm. Fəxr eləyirəm ki, şəhadət üç rəngli bayrağa büküldü, gəldi vətəninə, ilinə obasına. Sizin də bayramınız mübarək. Çox sağ olun. Mən bugün Nazimlə fəxr eləyirəm ki, mənim belə bir oğlum olub ki, anasım, bacısın, qardaşının başını ucu eləyib, vətənin torpaqlarını alıb, azadlığa qovuşmuşuq. Bugün zəfərə hazırlaşırıq, zəfər bayramınız mübarək olsun deyirəm. Sizin sayınızda qeyd edirik. Siz analar ki, belə bir evlad böyüdmüşsünüz. Mən zəhmət olmasa, təxminən bir həftəyə yaxın, bir həftə öncəyə qədər biz qeyd eləmişdik igidimizi. Mən Farizin anasının yanındayam. O ana ki, bir əli yetişdirir. Əli bizə Farizin yadigarıdır. Həm ana olacaq, həm ata olacaq, nənə kimi təbii ki, amma qürurlu bir oğul böyüdəcək. Amin Allah. Farizi layiq, Farizə, belə deyək, onun qəhrəmanlığına layiq bir oğul olacaq. Bayramı mübarək. Çox sağ ol, mən Şıxəli Farizin anasıyam. Şamax üzərə o həkimdir. 14 il xüsusi təyinatda olub. Bir balası qalıb, 3 aylı. Ömrümün axırınacaq. Gözümün, başımın tacı olacaq, ürəyim. Atasını itirmişəm, balasını yerinə qoymuşam. Allah axıracan versin, Allah dünyamızı dicdə eləsin, Allah qalanlarımıza dəyməsin,
O biri balam da benim bir saat hal hazır. Vayinli dedi. Hərbiçidir. Allah dünyamızı dicdi eləsin. Heç nə demirəm. Çox sağ olun. Allah sizdən razı olsun. Məhərrəmlə sizdən. Siz həməşə 2 ildir bizim. Nə vaxtı demişik bizim qulluğumuzda olmuşsunuz. Sizi qulluq sahibi olasınız. Çox sağ olun. Allah razı olsun. Sizin bayramınız mübarək olsun. Bizim bayramımız mübarək olub. Çox sağ olun. Sağ ol, minnettarım, qurbanım sizə, minnettarım, var olasınız. Bizim borcumuz, biz üçün şərəfdir. Sizin hər kərim, Allah köməz. Sağ ol, Allah köməz olsun, minnettarım. Bir iki kəlmə, zəhmət olmasın. İskəndərov Şahmuradın anasısınız. Başınız sağ olsun. Nur üzlü bir şəhidimizdir, hamısı bizim fəxrimizdir. Mən çox təəssüf edirəm ki, sizinlə ilk danışığımda, amma Allah nəsib eləsin, sizin evinizdə də olaq inşallah. Göylər kəndindən siz və fikirlərinizi öyrənək. Mən siz çox sağ olun, Allah razı olsun. Mən İskəndərov Şahmuradın mamasıyam. Mən məkanı cənnət olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İndi haqqında söhbət açacağımız qəhrəmanımız isə Müşfiqdir. O Müşfiq ki, mən onun evinə girəndə həqiqətən böyük bir fəxr və qürurla onun bütün əşyalarını, geyimlərini, ondan bizə xatirə qalan bütün nümunəvi əşyalarını biz gördük, izləyicilərimizə çatdırdıq. Anası yanımdadır, baş kəşfiyyatçının anasıdır. Mən Müşfiqin, Allah köməyiniz olsun, Allah razı olsun. Mən baş kəşfiyyatçı Məcidov Müşfiqin mamasıyam. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərə can sağlığı versin. Biz o şəhidlərin sayəsində yaşayırıq. Bütün torpaqlarımız azad olundu. Var olasın. Sağ ol, çox sağ ol. Allah sizlərdən də razı olsun. Həm kədər var təbii ki, düşman utansın, utansın ki, belə bir xalqa qarşı əl qaldırmasın. Onu əllər qırılır. Əllər qırılır. Müşfiq kimi oğulların sayəsində, Rıza kimi oğulların sayəsində. Rıza Məmmədovdan danışacağıq. Rıza öz gəncliyini bu millətə fəda edən oğullarımızlandı. Allah rəhmət eləsin deyirik. Rıza bugün yoxdur, amma onun ailəsindən, onun qohuma qrabəsi, xalq, millət onu hər zaman xatırlayacaq. Mənəvi olaraq yanımızda olacaq. Rızan anası ilə həm söhbət olmaq istəyirəm. Xoş gördük. Çox sağ olun. Var olun ki, sizin dəvət gəlməyib, bura gəlmişsiniz. Fikirlərinizi öyrənək. Mən şəhid Rıza Məmmədovun anası. Mən Rızamla fəxr eləyirəm, qürur duyuram. Rıza kimi evlad böyütdüyümə. Rıza iki bacının bir qardaşı idi. İndi Rıza bacıların qardaşsız qoyub, atasının anasını oğulsuz qoyub. Amma yüksək ad qazanıbdı. O 5 il təhsil alıb xanəndəlik oxumuşdu. Xanəndəlik eləmək qismətində olmadı. Şəhid adı qazandı. Qürur duyuram. Sizin də bayramınız mübarək olsun. Çox sağ olun. Dəyərli ana və atalarımızın fikirlərini öyrəndiyi tədbir davam etdirilir. Bu günü ən yüksək şəkildə qeyd etmək ilə bizim şəhid və ana və atalarının belə deyək, haqqıdır və biz onları səmimi qəlbdən təbrik edirik. Xalqımızın başı sağ olsun və bu yerdə deyirəm, zəfəri mübarək olsun Azərbaycan xalqı. Hoş gəlmişsiniz, qəlbli qonaqlarımız. İlk öncə dəvətimizi qəbul edib gəldiyinizə görə bütün şəhid ailələrinə təşəkkür edirəm. Əşrafımız adına, bildiyimiz adına. Yeah.
20-ci ildə artıq olaq çıxdı üzrə. Çamaxır ayından 700 ilə yuxarı hərbi səfər. Dünün tədbiri iştirakçılarını salamlayıram. Qəhrəman analarını salamlayıram, şəhid. Atalarını, qəhrəman atalarını salamlayıram. Maşallah, tədbirlər arası kəsildi. Maşallah olsun. Şəhid ailələrinə, qazilərinizə dəyər verdiyinizə görə çox sağ olun. Həqiqətən də mən xalqımı çox sevirəm. Dəyər verirəm xalqına. Çünki xalqımız dəyərli bir xalqdır. 30 il həsrəti ilə biz həmişə gözləmişik ki, Qarabağı azad eləyək, orada bayramlar qeyd eləyək. Allaha şükürlər olsun ki, bizim qəhrəman balalarımızın sayəsində, Ali Başkomandamızın böyük siyasəti sayəsində biz torpaqlarımızı işğaldan azad elədik. Bu gündə bayramlarımızı həm o torpaqlarda, həm də Azərbaycanın büyüklər köşələrindən olan bütün rayonlarımızdan rayonlarımızda Mən bu bayram münasibəti ilə bütün xalqımızı təbrik edirəm. Şəhid ailələrini təbrik edirəm. Çünki o anaların əlindən ötürəm ki, onlar qəhrəman evlatlar dünyaya gətiriblər. Min bir əziyyətlə, min bir üzülümlə onları böyüdüblər. Onları boya başa çatdırıblar, onlara gözəl tərbiyə veriblər. Mən o anaların əlindən öpürəm, onları bağırma basıram, onları təbrik edirəm. Allah balalarımızın şəhadətini qəbul eləsin. Şəhidlər ölmür, bilirsiniz ki. Şəhidlər ölmür. Onlar diridirlər. Onlar daima bizim yanımızdadırlar. Yani ona tam əmin ola bilərik ki, bu müqəddəs Quran kitabımızda Allah Teala buyurur ki, şəhidlər biz. Həqiqətən də çox qəhrəman xalqdır. Xalq qəhrəmanları ilə tanınır. Qəhrəmanları ilə tanınır xalq. Balalarımız bizim bayrağımızı dünyada uca elədi, başımızı uca elədi. Və bütün dünyaya tanıtdı bizim xalqımızı ki, bizim xalqımız görün necə məğlub, necə qəhrəmanlı xalqdır. Yormaq istəmirəm. Sizləri çox danışmaq olar. Şəhid balalarımız haqqında, onların ailələri, sağ baş ailələri haqqında. Bir daha bayramımız mübarək olsun. Allah hər birinizə səbir versin. Şəhid ailələrinə, qazilərimizə can sağlığı versin. Bir daha belə istəmərəm ki, bundan belə hansısa bir ailədə belə bir sınırlıq olsun. Belə bir həsrət olsun. Heç bir valideynə evladını Allah sınava çəkməsin. Sağ olun, çox sağ olun. Çox sağ olun. Məndən irəli çıxış edəyim yoldaşlar İbrahim mənim. Çox sağ olun bu tədbirə görə. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, sağlamlıqla qoşsunlar. Həqiqi mənada adamın ardarda Ceyhun müəllim də dedi, tədbirlər burada, ora, oradan, ora çayırırlar. Adam doğrudan da içi ağırdır, canından can qalır. Normalarımızı itirməyimiz şəhid ailəsi üçün, doğrudan da bu Respublikamız üçün böyük bayramdır, zəfər günü, doğrudan da 30 illik həsrətə qoşmaq bu Respublika üçün Ali Başkomandanın dəmirin yumruq əməliyyatı altında birləşib bu gənclərin belə bir izdihamla mədəniyyət evinin qabağından o avtobuslara baxanda belə şeylər adam doğrudan da indi biz həmin hissləri yaşayırıq doğmalarımızı yola salanda o səfərbərlikdə indi adam belə ətür təşir. Sözün həqiqi mənasında. Allah sizdən razı olsun. Sizi kimi qardaşları çox görməsin. Belə
hamımızın timsalında deyirəm, bu tədbiri ərsiyə gətirən bir siz yox, eyni zamanda bu rayonumuzda olan bu şəhid ailələrinə, qazilərə göstərilən qayğıya görə, diqqətə görə hamımıza minnətdarım. Eyni zamanda çox sağ olun ki, bu günü belə bir təmtərağla, yəni bunun təmtərağı elə belədir. Elə bu cür nə qeyd elədiyinizə görə hamımızı mən də bağrıma basıb öpürəm. Çox sağ olun. Qonaqlarımız, bugün mən mərkəzimizin rəhbəri Aydan xanım üzüldü səbəbdən burada olmadığına görə bu tədbiri mən aparıram və təşkilatını mən edirəm. Çox sağ olsun ki, bütün işləri mənə həvalə edib Aydan xanım, mənə etimad göstərib. Ona görə də bugünkü tədbiri mən Aydan xanımın adından da aparıram. Özüm koordinator kimi həm də Aydan xanımla bu tədbiri adından aparıram. Və bizim burada qonaqlarımız var. Mərhəmət evi, kimsəsizlərə yardım, ictimai birliyin rəhbəri İradə xanım. Xahiş edirəm, siz də gəlin bura. Sizin sevinciniz də çox böyükdür ki, siz əslən Laçın şəhərindəsiniz. O qələbənin, o şəhidlərimizin sayəsində ən çox sevincini yaşayan siz olmuşsunuz. Mən sizin vətən həsrəti ilə yaşamanızı necə olduğunu başa düşürəm, bilirəm və dərk edirəm. Ona görə də mən sizi bura bir fəxri qonaq kimi də dəvət elədim ki, həm Laçın şəhərinin sakini kimi, həm o acıları, torpaq itkisini yaşayan, torpaq həsrəti ilə yaşayan bir xanım kimi, yəni el qızı kimi, el xanımı kimi mən sizi bura təqdim edirəm. Xahiş edirəm siz də bizim tədbirlə bağlı öz fikirlərinizi deyəriniz. Təşəkkür edirəm, Bayit müəllim. Dəyərli şəhid atalarımız, şəhid analarımız, şəhidlərimizin ruhları qarşısında baş əyirəm. Sizlərin əllərinizdən öpürəm. Mənim şəhid analarım, bu gün bizim üçün ən yadda qalan, ən gözəl günlərdən biridir. Çünki qanı bahasına, canı bahasına, şəhidlik qanı tökmüş şəhidlərimizin ruhu qarşısında hamımız söz tapmağa hazır deyilik. Bu acını hamımız yaşayırıq. Amma onların sayəsində bugün bu sevinci bizə yaşadan şəhidlərimizin ruhlarına Allahdan rəhmət diləyirəm. Onların səyi nəticəsində müzəffər ordumuzun, rəşadətli ordumuzun, Ali Baş Komandanımızın səyi nəticəsində torpaqlarımız işğaldan azad oldu. O torpaqlar ki, bizim, sizin balalarımız orada qanlarını axıtmışdı. O torpaqlar ki, bizim balalarımız dırnaqları ilə, torpaqla, daşla, qayayla, dağla dırmaşaraq şəhidlik zirvəsinə ucalmışdı. Bugün hər bir insan, ana, oğul, ata, hər bir şəhid olmaq istəyir. Amma o şəhidlik zirvəsinə bizlər heç vaxt çıxa bilmədik. Bu acını sizinlə bərabər yaşayan mən də bir anayam. O acını yaşayan mən də bir övladam, mən də bir bacıyam. Amma ki, sizin çəkdiyiniz bu acılar hər birimizin ürəyində bir yara bağlamışdı. Ürəyimiz bu yaradan deyərdim ki, hələ də qaysaqları soymuyubdur. Sizin acınız o qədər ağırdı ki, mən sizin qarşınızda söz tapa bilmirəm, çıxış edəyəm. Mən sizləri görəndə inanın mənə, səmimiyyətimə. Mən elə bilirəm ki, bizim bu balalarımız, bütün şəhid balalarımız mənim də balalarımdır. Burada 44 bizim şəhidimiz var. Həmin şəhidlərin valideynləri burada bəziləri var. Biz çox sayda, geniş sayda hamını bir yerə toplaya bilərdik. Amma bu günləri bir nəfər də burada olsa, biz onların qarşısında hər hansı bir sözləri deyib, onların qarşısında baş əyməyə hazırıq. Məhz mən yenidən sizin qarşınızda baş əyirəm. Və övlətlərimiz kimi, Elgiz kimi, Namik kimi, Zahir kimi, Aras kimi, Yusif kimi, Əlövsət kimi, Ramik kimi, Ziyad kimi, Nazim kimi, Müşfik kimi, Cevun kimi, hamısının adını bəlkə də sadalamaq, onları əzbər deyərdim ki, yadında qalsın. Amma mən onların hamısını ürəyimin elə bir yerinə yazmışam.
çalışmışam ki, onlar əbədi övladlarımızın dilində, gələcək nəslin dilində yaşaya bilən övladlardır. Şirxan balamız, Cavid balamız, Rəcəb balamız bu balalarımızın ruhları qarşısında, bəli, bütün şəhidlərimizin qarşısında, ruhları qarşısında baş əyirəm. Vahid müəllim çox geniş şəkildə qeyd etdi. Mənim də o qədər sözlərim var, amma sizi yormaq bir o qədər də istəməzdim. Çünki siz günlərdir müxtəlif yerdə tədbirlərdə iştirak edirsiniz. O tədbirlər ki, dövlətimiz tərəfindən sizlərə verilən bir dəyərdir. Yerli icra hakimiyyəti tərəfindən sizlərin adına açılmış bir tədbirlərdir ki, siz mütləq orada olmalısınız. Sizlərə nə lazımdır? Siz heç vaxt bizdən, dövlətdən heç nə istəməmsiniz. Hər zaman bizlərin sizlərə mənəvi dəstəyini istəmişsiniz. O analar ki, o atalar ki, bu cürə fəxrlə, mərdliklə, mübarizliklə itirdikləri övladların adlarının burada alnı açıq, üzü ağ. Deyərdim ki, yüksək bir adla, ehtiramla anırlar. İnanın ki, biz baxdıqca sizinlə qürur duruyuruq. Çünki sizin deyəcək sözləriniz o qədərdir. Mən bilirəm ki, Bizans evlərdə olanda o valideynlər qismən də olsa sözlərin bizə ifadə eləyə bilirlər. Amma yaralı analarımız o ürəyində olan sözləri tam şəkildə heç kimə çatdıra bilmirlər. Qapalı ev şəraitində gözəl bir yuva qurmuşuz olaraq. O yuva ki, çox soyuqdur. O yuva ki, İsti ocaqlarından, isti yorğan döşəklərindən çıxıb getmiş, isti ana qucağından müharibənin qanlı dövründə onlar soyuq məzara göndərilmişdi. Amma siz bugün onların rəsmlərin, onların şəkillərin bir otaqda bəzəmişsiniz. Keçən dəfə mən Pəkizan ananın evində olanda o söylədi ki, mən bugün xoşbəxtəm ki, mənim oğlumun elə bilirəm xeyir işinə gəlmişsiniz. O sözü mən hələ də həzm eləyə bilmirəm. İnanın mənə, tək Pakizə ana deyil, minlərlə bizim anamız var. O anaların sözləri bizim ürəyimizdə elə həkk olunmuşdu ki, o sözləri biz heç vaxtı yaddan çıxarda bilmərik. Çox danışmaqla istəməzdim yorum. Bu günümüzün sevincini də, 44 günlük sevincimizi də bir arada yenə də söyləyirəm. Bir nəfər deyil, 5 nəfərlə də belə biz bölüşə bilərdik. Və Gökçunda mən onu da qeyd edim ki, Azərbaycan Qadınlarının Haqlarını Müdafiə Mərkəzi həqiqətən Şamaxı şəhərində böyük işlər görmüşdü və həmin görülən işlərin nəticəsi olaraq Sosial Xidmətlər Agentliyinin nəzdində Vahid müəllim burada yerli koordinatordu. Bu yüksək səviyyədə sağlamlıq imkanları məhdud uşaqlara xüsusi reabilitasiya xidmətləri göstərilir. Bizim ailələrimizin çoxu həmin mərkəzdə olmuşdu və sizlərin gördüyü işləri hamımız təqdirə layiq hesab edirik. Mən bugün fəxr eləyirəm ki, mən özümə bir borc bilməklə yanaşı, özümə şərəf hissi ilə deyərdim ki, siz analarımızın, qardaşlarımızın yanında dayanıb şəkil çəkdirirəm. Yanınızda dayanıb bir stəkan çay içirəm. Bilirsiniz niyə? Bu mənim üçün böyük bir uğur, böyük bir fəxirdir. Çünki sizin verdiyiniz övlad, şəhid ikisi əsla danıla bilməz. O övladlarımız ki, yenə də deyirəm, onların adını biz nə qədər sadalasaq belə, heç vaxt sizin yaddaşınızdan, bizim gənclərimizin yaddaşından silinə bilməz. Bir daha buradayam. Yenidən hər hansı bir fikrimiz olarsa, birlikdə fikir mübadiləsi də apararıq. Təbriklərimizə də qoşularaq, əllərinizdən ötürəm. Qarşınızda baş əyirəm. Çox sağ olun, Rəbə xanım. Mən də öz rabitasiya mərkəzimizin adına sizi, mənim təşəkkürümüzü bildirir ki, bugünkü təşkilimizi qəbul edib, bizim tədbirimizdə iştirak edəniz. Və mən buradan qazi qardaşımız, Rəsul qardaşımıza söz vermək istəyirəm. O da qazilərin adından çıxış eləsin. Sonra biz kompozisiyamıza başlayalım. Mən də bir qazi kimi bütün tədbir iştirakçıları hamısını salamlayıram. Və tədbirin rəhbərliyinə təşəkkür edirəm, Vahid müəllim. Yəni, məndən öncə böyüklər də danışdı, qardaşlar danışdı. Həm Ceyhun müəllim döyüş yoldaşımdır, həm Vahid müəllim döyüş yoldaşımdır. Həm də ki, biraz özümdən böyük olanda, şəhid ataları, şəhid valideynlər olanda biraz danışma, biraz çətin olur. Mən bu gözəl bayram ərəfələrimdə möhtəşəm bir
zəfərdir, möhtəşəm bir qələbədir. Bu möhtəşəm bu qələbəni, bu zəfəri biz şəhid ballarımıza, şəhid qardaşlarımıza qoşduyuq. Yəni, şəhid valideynləri bilənlər bilir, yəni əlimdən gələn qədər dəstək olmağa çalışıram. Həm qazilər birliyi olaraq, həm bir qazi olaraq. Allah bütün şəhidlərimizin məkanını cənnət eləsin, ruhlarını şad eləsin. Məqamları ucadan uca olsun inşallah. Allah şəhid valideynlərinə, şəhid ailələrinə səbir versin, dözüm versin. Və qədimdən bu günə qədər, ta ulu öndə, ulu öncədən, laf belə 100 il bundan öncədə Azərbaycan xalqı uğrunda canımdan qanına keçən bütün şəhidlərimizi buradan salamlayıram. Allah hamısının məkanını cənnət eləsin. Özlərimizə də ki, bizim sözləşlərimizə gəlmiş ki, Allah sana sağlıq versin, Allah səbir versin. Məndən öncə danışdılar, yəni Allah hamısından razı olsun, çox yarışım yormayım şəhid valideynlərini. Başda ailə baş komandarımız olmaqla bütün Azərbaycan xalqını, bütün şəhid valideynlərini, bütün qaziləri, orada xidmət aparan hər bir hərbiçinin zəfər bayramı mübarək olsun deyirəm. Təşəkkür edirəm, çox sağ olun. Və bizim mətbuat xidmətimiz olan İsmail Fərəfli istərdim qısa da olsa özürə sözlərindəsin. Üzürə say ki, gedib gözləyəm. Mən sizin əlbəzi salamlayıram. Bayramımız mübarək olsun. Allah şəhidlərimizə rəhmət eləsin. Qazi qardaşlarımıza can sağlığı versin. Şəfa versin inşallah. Allah hər birimizdən razı olsun ki, bu günlərin vahid qəlinin bizlərin təklifini qəbul edib gəlməsiniz. Biz də çalışırıq ki, bir neçə aydır buradayıq, Şamaxdayıq. Azərbaycan Qadınlarının Haqlarının Müdafiə Mərkəzi olaraq Şamaxda Şamaxı insanlarına, Şamaxı əhalisinə bir bacı da olsa xeyrimiz dəysin. Və bizim rəhbərliyimiz Aydan xanımın bizi bura göndərməmişdən ilk öncə sözü olur ki, orada şəhid ailələrlə, Qarabağ qazilərlə xüsusi, yəni olan növbəsiz günlə, saatına baxmayaraq nə vaxt sizə müraciət edənlərsə, onları növbəsiz qəbul edin. Və biz də çalışırıq ki, inşallah o ehtimadı doğrudaq. Allah sizləri var eləsin və 44 günlük müharibə haqqında çox şey söz danışma olar, şəhidlərimiz haqqında çox söz danışma olar. Yəni, ömrümüz boyu hər gün bir 5 dənə belə tədbir eləsək, yenə də onların vətən yolunda bizə görə verdiyi borcları biz ödəyə bilməliyik. Yəni, biz də sadəcə olaraq bizim rəhbərliyimizin bizə yəni, bugünkü tədbiri təşkil eləməyində vahid məlum başda olmaqla Şamaxıda məqsədimiz oldu ki, yəni ən azından burada şəhid ataların, şəhid anaların çoxsunu tanıyırıq və görüşmüşük, çörək yemişik, çörək kəsmişik. İnşallah çörək kəsmədiklərimizlə də kəsərik bundan sonra. Və bizim bugünkü tədbirimizin əsas məqsədi oldu ki, yəni şəhidlərimizi heç vaxt bir mərkəz olaraq, qeyri-hökumət təşkilatı olaraq heç vaxt unutmuruq. Daima sizin yanınızdayıq, əlimizdən nə gəlirsə və bizim də mərkəzdə savadlı mütəxəssislər çalışır. Savadlı insanlar, yəni Şamaxıdan olanlar da var, Bakıdan gələnlər də var bizlə bərabər və onlara da öz adımızdan böyük təşəkkür edirəm. Bax, Tərana xanım neçə gündür məşğuldur, bax, bu uşaqların indi göstərəcək sizə, göstərəcələr sizə kompozisiyanı. Əziyyət çəkir, gecə saat 11-12-yə qədər onlarla məşğul olur. Sonra İlaha xanım var, Gülər xanım var, Aytən xanım var, Fuad mənim var, burada yoxdur. Allah hamımızdan razı olsun. Vahidən, sizə də təşəkkür edirəm, sizə çox sağ olun ki, mən sizi tanıyırdım, amma mərkəzimizin Bakıdan gələn, mən çünki Axsuluyam, Axsulu kimi tanıyırdım. Bakıda yaşasam da əslən Axsulu. Vahid mənimdən bir dostluğumuz, qardaşlığımız 10 ilə söhkənir. Amma və Vahid müəllimi də digər dostlarımızla, başdan gələn dostlarımızla tanış edəndə və ondan sonra hamısı da mənə təşəkkür edir ki, çox sağ ol ki, belə bir gözəl insanla, belə bir qeyrətli olanla, vətənpərvər olanla, vətənpərvər qardaşla bizi tanış edəmiz. Çox sağ olun, Allah razı olsun, Allah işləri zaman diləsin, hər zaman qulluğunuzdayıq. Vahid müəllim, siz də çox sağ olun, təşəkkür edirəm sizə, sağ ol qardaş. Thank you.
Təşəkkür edirik. Bizim bütün tədbirlərimizə qəyalı iştirak edirsiniz və nə sizdən xahiş edirsinizsə bizə əsir gəməlisiniz. Allah canınızı sağ eləsin. Allah sizi var eləsin. İnşallah yetişdiyiniz gənc balalar gələcəkdə vətənimizə, Azərbaycanımıza layiq evlatlar olsun. Təşəkkür edirik sizə. Sağ olun. Əkəsimizin uşaqların şeirləri var. Buyursunlar. Bilsin səyidə, bilsin qanacıda, sözünə qalqalar, o barədə, qıstın tüncə tərdə, bu böyük səfər, Qarabağ bizimdir, hamı bilədər, Azərbaycan, səfər günün mübarək. İşğaldan sonra xarı bülbül azaddı. Yes.
sözünde yaşadım bu kaldım duvarlarımda. Seni unutmadı gelen nesiller, kalbimiz ağladı. Ne oldu dinler, sensiz aylar geçti, ötüştü günler. Yaşadım bu kaldım duvarlarımda. Seni unutmadı gelen nesiller. Teşekkür ederim. Günaydın. Çok sağ olun. Size de ben teşekkür ederim. Ve Vahit Meryem, bu şahları
Ərazilərimiz gedib bir yer görsə yox. Şəhərlərimizin burada əsgər məşğələri hansı bir addım atmasına. Onlar da ayaq üstlərini izlərdilər. Mən orada bir sizin necə bilirsiniz, onların muharibənin adısını görmüşüm. Və məhz bu anaların göz yaşını gördüm. Allah Allah bir daha bizim analarımıza, bizlərə, bizim valideynlərimizə, bizim bu cavan yaşlı olan analarımıza göz yaşı qismət eləməsin. O göz yaşlarımız sevinç yaşına çevirsin. Gün o gün olsun ki, bizim evdə, digər evlatlarımızın xeyir işləri olsun ki, biz də sizin evladınız kimi, bacınız kimi, ananız kimi sizlərin yanında olaq. Və yenidən sizə təşəkkür edirəm. Mənim ürəyimdə o qədər çox sözlər var ki, bəlkə də İndi Vahid müəllimin mən haqqının arasına girdim, haqqını halal eləsin. İçərimdən gələn bir söz oldu, ürəyimdən gələn bir yanğın oldu ki, bəlkə də analarımız o gözyaşı döndükcə ürəklərində nə düşündülər? Bəlkə də dillərində demək istədikləri elə sözlər var ki, o sözləri mən istəyərdim, Vahid müəllim, siz burada mənim yanımda yanasınız və bizim şəhid analarımızın yanında onların hər hansı bir ürək sözü sizə dillərəsiniz, olar mı? Qarşınızda bir daha başlayıram. Uşaqların elə bu cürlə, bu cürlə belə çıxış eləmələri Buradan da çox sağ olalım. Burada Ərsiyə bura gəlməsində zəhmət olun müəllimələr sağ olsunlar ki, həqiqi mənada sağ olun. Valla bizim ürəyimizi sürçdünüz. Allah razı olsun. Çox sağ olun ki, xanım müəllimə. Çox sağ olun.